Galipler mühakime olunur. Galip ülke ve galip ordunun bütün adımları. Hatta dövüş zamanı mümkün yanlışlıkları da tez unutulur. Necə deyirlər? Esas neticedir. Eğer bu netice dünyanın hərb tarihində yeni sayfa açırsa, eğer dünyanın en meşhur hərbi nəzəriyyəçiləri ve merkezleri bu təcrübəni öğrenmeye başlayırsa, eğer bu netice hamını heyrətə salırsa, onda onu ümumiyyətlə təftiş etməzlər. Ancaq tarixi qərəbədən bir il keçəndən sonra illərdir bəzi mətləblər haqda danışmaq lazımdır, daha güclü olmaq, dünyanı daha çox heyrətə salmaq üçün. Ermənilər nəyə arxayın idi? Hətta müharibə başlayan ana qədər Ermənistan hərbi siyasi rəhbərliyinin Azərbaycana qarşı hədələri və təxribatları, qalib ədalı və qələbəsinə əmin davranışları hər kəsin yaxşı xatirindədir. 2020-ci ilin iyul ayında baş verən Tovuz təxribatı, avqust ayında diversiya qruplarının Azərbaycana göndərilməsi Ermənistanın mövcud planının tərkib hissəsiydi. Ermənistan Müdafiə Naziri Tanoyan 2019-cu ildə Amerika Birləşmiş Ştatlarında yeni ərazilər uğrunda yeni müharibə tezisini irəli sürmüşdü və bunu tez-tez təkrar edirdi. İrəvan nəyə arxayın idi və Azərbaycanla necə bu cür davrana bilərdi? İş o yerə çatmışdı ki, separatçı terrorçuların lideri Arayik Arutyunyan da Azərbaycana hərbi meydan oxuyurdu. Müharibə başlayacağı təqdirdə Bakıya qədər gedəcəklərindən danışırdı. Ermənistan hərbi siyasi rəhbərliyi imkanlarını bilmirdi mi? Düşməni kiçiltməyək, onda tarixi qələbəmizi də kiçiltmiş olaraq. Biz bilirdik ki, ermənilər 28 ildə işğalda saxladıqları torpaqlarımızı alınmaz qalaya çevirmişdilər. Hər yer mina, 4-qat, 5-qat müdafiə xətləri. Dərin səngərlər içərisindən monitorlarla idarə olunan iri çaplı silahlar, üstəlik saysız hesabsız mərmi. İşğaldan azad edilən ərazilərdə ermənilərin qurduğu istehkamları sonradan yayılan videolarda hər kəs gördü. Tam 28 il ermənilər səngər qazıb, mina bastırıb, istehkam tikmişdilər. Amma təkcə buna arxayın olduqlarını sanmırıq, çünki erməni keşfiyyatı da var və müttəfiqləri Rus keşfiyyatı ilə əlaqəli çalışırdı. Heç cür mümkün deyil ki, İrəvan Azərbaycanın özündən 4 dəfə artıq əhalisi, ən azı 40 dəfə artıq valyuta ehtiyatları, iqtisadi qüdrəti, ən yeni silahları, dronları, yüksək hazırlıq keçmiş və qısa müddətdə erməni ordusundan 4 dəfə artıq şəxsi heyəti döyüşə buraxmaq gücünü qiymətləndirməmiş olsun. İrəvanın arxalandığı yerlər də vardı. Və onlardan biri və bəlkə də birincisi Azərbaycan ordusunun içində olan şəxs idi. Nəcməddin Sadıqovun ilk gündəki hücum planı. Beləliklə 27 sentyabr saat 06:00. Ali Başkomandan Azərbaycan ordusuna erməni təxribatının qarşısını almaq üçün ateş və əks hücum əmri verir. Ordumuzun şimal cəbhəsində nə baş verdiyi haqda qeyri-rəsmi məlumatları ümumiləşdirək. Xüsusi hazırlanmış, Əfqanistanda xidmət keçmiş və müharibə görmüş əsgərlər, sülhməramlı qüvvələrdən təşkil olunan birlik, təxminən 300 nəfərlik heyət və 40 ən müasir zirehli texnika ilə hücuma keçmək əmri alır. Komandirlərə bildirilir ki, cəbhə xətti yarılıb, yaxında heç bir maniyə yoxdur və əsgərlər 10 kilometrə qədər irəliyib mövqe tuta bilərlər. Heç bir maniyə gözləməyən heyət cəmi 1 kilometrdən sonra şiddətli hücuma məruz qalır. Ciddi itki verir. 7 zirehli texnika bir göz qırpımında məhv edilir. Əskərlərə dərhal müdafiə olunmaq və açıq hədəfdən yayınmaq üçün kiçik səngərlər qazmaq əmri verilir. Ancaq bu, Əfqanistanda xidmət keçən, bina əməliyyatları, şəhərdə antiterror əməliyyatları icra etmək və bu sahədə yetişdirilən peşəkarlar üçün gözlənilməz tapşırıq olur və müdafiə olunmaq çətinləşir. Komandirlər üçün də bu gözlənilməz müqavimət sayıldığından dərhal rasiya ilə rəhbərliyə məruzə olunur. Ən qısa müddətdə Ali Başkomandan vəziyyəti öyrənir. Xüsusi təyinatların dərhal yardıma getməsi və hücumu dəf etməsi tapşırılır. Elə də olur. Xüsusi təyinatlı qüvvələr özlərini yetirib düşməni susturur və mövqe tutaraq şərti olaraq sülhməramlı tağım adlandıra biləcəyimiz qüvvələrin təxliyəsini həyata keçirirlər. 052 faktiki olaraq sülhməramlı uşaqları ölümün pəncəsindən xilas edir. Bu əməliyyatı Nəcməddin Sadıqovun hazırladığı haqda da məlumat verilir. Nəcməddin Sadıqov hansı kəşfiyyat məlumatı əsasında qarşıda düşmənin heç bir müqavimət qüvvəsinin olmadığını müəyyən etmişdi? Məqsəd nə idi? Savaşın ilk günündə ciddi itki ilə ruh düşkünlüyü yaratmaq mı?
İlk gündə şəhid sayının çox olması ilə xalqın döyüş ruhunu məhv etməkmi? Yoxsa ən yaxşı qüvvələri qırğına verib Azərbaycan ordusuna ağır zərbə vurmaq? Ali Başkomandan hər şeyi öz əlinə alır. Tərxis olunan döyüşçülərin qeyri-rəsmi danışıqlarını ümumiləşdirək. Nəcməddin Sadıqov ordumuzun şimal və mərkəz cəbhəsindən, Kəlbəcər və Ağdam istiqamətindən hücumda israr edir. Kəlbəcərin keçilməz dağlıq əraziləri və az qala hər təpədə müdafiə olunmaq üçün təbii imkanları, Ağdamın isə başdan-başa istehkamlardan ibarət olduğunu indi artıq hamı bilir. Nəcməddin Sadıqov kəşfiyyat məlumatları əsasında bu faktları bilirdimi? Hətta Nəcməddin Sadıqovun bu hücum taktikasına qarşı çıxan zabitlərlə olduqca sərt davrandığı və taktikasını icra etməsi üçün onları hədələdiyi də iddia edilir. Cəmi bir neçə saatdan sonra Ali Başkomandan Baş Qərargah rəisinin hücum planının nə qədər təhlükəli olduğunu kəşfiyyat məlumatları əsasında müəyyənləşdirir və dərhal da Nəcməddin Sadıqovun bütün əməliyyatlardan təcrid edilməsi, hətta ona informasiya verilməsinin dayandırılması barədə qəti əmr verir. Ali Başkomandan əvvəlcədən hazırlanmış və o vaxta qədər heç kəsin bilmədiyi döyüş strategiyasının icrası üçün tapşırıqlarını verir və bütün əməliyyatlara birbaşa özü şəxsən nəzarət edir. Hətta iddialar var ki, bir saatdan sonra hansı istiqamətdə əməliyyat olacağını hətta Müdafiə Nazirliyinin yüksək çinli zabitləri belə bilməyiblər. Tam məxfiləşdirilmiş hücum əməliyyatına 29 sentyabrdan start verilib. Və nəticəni bilirsiniz. Yalnız bir neçə gündən sonra aydın olmuşdu ki, İlham Əliyev aypara hücumu taktikasını tətbiq edib. Bu mükəmməl hücum taktikasına İlham Əliyev nə vaxt hazırlamışdı? Niyə ilk gündə tətbiq etmədi? Maraqlı sualdır və bu sualın özündən də maraqlı cavabları var. Dövlət Təhlükəsizlik Xidmətinin fəaliyyəti də misilsiz idi. Həm hərbi kəşfiyyatda, həm diversiyada, həm də İrəvana qədər uzanan şəbəkəsində. Bəs Nəcməddin Sadıqov niyə cəzalanmadı? İlham Əliyev müharibə boyu Müdafiə Nazirliyinin rəhbərliyində heç bir dəyişiklik etmədi. Nəcməddin Sadıqovun da vəzifədən çıxarıldığı haqda rəsmi məlumat yayılmadı və onun yerinə təyinat olmadı. Bunun özü hərbi strategiyaydı. Əvvəla Müdafiə Nazirliyi rəhbərliyində dəyişiklik olunması və Nəcməddin Sadıqovun vəzifədən azad edilərək ev dustağına çevrilməsi də, yeni baş qərargah rəisinin təyini də ciddi söz söhbətə və dezinformasiyalara səbəb ola bilərdi. İkincisi, İlham Əliyev əməliyyatlara birbaşa özü nəzarət edirdi və ona hər hansı baş qərargah rəisi lazım deyildi. Bu yanaşmanın nə qədər doğru olduğunu müharibənin gedişi bir daha təsdiqlədi. Ancaq əlbəttə ki, sual yaranır. Nəcməddin Sadıqov niyə cəzalanmadı? Eyni zamanda ordu rəhbərliyində təmsil olunmuş bir generalın ölkədən çıxması asan məsələ deyil. Düşmənlər onu ələ keçirə və ordunun sirrini öyrənə bilər. Müharibədən qısa müddət sonra isə biz Nəcməddin Sadıqovun Dubayda istirahət etdiyini müşahidə etdik. Cəzalandırılması gözlənilən general necə ölkədən çıxa bilərdi? Ehtimallar budur. Nəcməddin Sadıqovun kimliyi haqda ən yüksək səviyyədə məlumatlar olub və o, uzun müddət düşmənlərə yanıltmaq üçün istifadə edilib. Yəni, Nəcməddin Sadıqovu duyuq salmadan ona ordu haqda əsas sirlər verilməyib. İkincisi, əməliyyatlar başlayana qədər ona arxalananlar da aldadılıb. Nəcməddin Sadıqova ilk gündə planlı icra etməsinə yaşıl işıq yandırılıb və bununla da düşmənə ordumuzun artıq onlara bəlli olan taktika ilə hücum edəcəyi haqda təsəvvür yaradılıb. Nəcməddin Sadıqovun birdən-birə uzaqlaşması ilə də uzun illər ordumuzun hücum istiqamətinə hazırlaşan düşmənin qurduğu müdafiə və ya hücum taktikası məhv edilib. Nəcməddin Sadıqovun müharibədən sonra hərbi sirləri artıq çoxdan köhnəlmiş kadra çevrilmişdi. Buna görə də onun hara və necə getməsi artıq önəm kəsb etmirdi.